Azərbaycanda din pərdəsi altında cinayətkar fəaliyyət göstərən bir qrup şəxs həbs edilib. Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən həmin şəxslərə qarşı xüsusi əməliyyat keçirilib. Əməliyyat zamanı 20-yə yaxın şəxsin saxlanıldığı bildirilir. Belə ki, həmin şəxslər dini xurafatçılıqla və İran lehinə dini təbliğat aparmaqla narkotik vasitələrin kütləvi satışını da təşkil edirmişlər. Din pərdəsi altında cinayətkar fəaliyyət göstərmiş şəbəkənin əsas məqsədi Azərbaycanın dünyəvi dəyərlərinə zərbə vurmaq, kərimə gənclərini narkotik vasitələrə qurşandırmaqla idarə etmək olub. Söz gedən qrupun başqa üzvlərinin də olduğu ehtimal edilir.